müəyyən bir zamana qədər onu qeybətdə saxlayır. Amma onun vilayəti yenə də keçərlidir. Vilayətdə olan qeyri-məsumu gətirir və istəyir insanları yoxlasın, görsün insanlar hazırdırlarmı ki, Allahın məsum vəlisi gəlsin yer üzərinə. Vəli fəqih gəlir və insanları doğru yola istəyir çəksin, müəyyən göstərişlər verir. Müəyyən məsələləri bütün müsəlmanlara, dünyanın hər yerindəki müsəlmanlara çatdırır. Çünki vilayət insanların mənfəətini düşünür. Nə şəxsi mənfəət? Əgər insanlar özlərini hazırlasalar və doğru düzgün itaat eləsələr və Allaha özlərini subut eləsələr ki, ilahi, biz sənin qeyri-məsum vəlinə itaat edirik, Allah Teala öz məsum vəlisini göndərəcək. یک ماه قبل آقای مهاجرانی اشاره کرد به دستور امام در کشتن منافقین تو بعد از عملیات مرصاد. منافقینی که تو زندان بودن و همکار اونا بودن امام دستور داد همه رو اعدام کنید. تعبیر آقای مهاجرانی این است که امام یک جوانکشی کم نظیر را انداخته. امام یک جوانکش کم نظیر است. یک بار صدای آقای موسوی کروبی در اومد یار امام چطور شد؟ مؤسسه این نشر آثار امام یک بار یه تذکر داده؟ یعنی چی اصلا؟ امام یعنی چی؟ امام ابزار است. من حالا براتون خواهم گفت. من همه جا این سوال برای مردم عادی میگم. من برای مردم عادی میگم. شما که میگید طرفدار امامی یک سال ما جواب بدید. عاشق هیکل امامید یا عاشق اندیشه امام؟ دو فرض که بیشتر ندارید. اگه عاشق هیکل امامید، عاشقان هیکلی سر چهار روز زیاد. اگه عاشق اندیشه امامید برترین اندیشه امام ولایت فقیه است. امام میفرماد کسی اگر بگوید ولایت فقیه یه مقام تشریفاتیه حکم شیعه بود. ارتداد است. عجب. اگه به لوازم حرفش توجه باشه مرتد است. زنش برش حرام است و باید اعدامش کرد. اون هم با عبدالله الحسین را ولایت فقیه رونق داد و اگر ولایت فقیه نبود با همین عشق ما را به بردگی می کشیدن. قرآن خواندن خوب است اما قرآن را ولایت فقیه در جهان احیا کرد و اگر ولایت فقیه نبود با قرآن خواندن ما را به بردگی می کشیدن. آه یعنی فقیه همین حرفایی خطا کرده؟ نه که نیست؟ شما برادران و خواهران این از هر کل دهنی شنیدید گفت رهبری که معصوم نیست بدون این حرف دنبالش رویارویی با پیغمبره İzzət odur ki, insan Allaha əylə. İzzət odur ki, insan özün Allaha bağlıya. Ona deyərlər izzət. Bir cümlə yadıma düşdü, ondan xətm eləyək. Ayətullah Həsənzadə Amuli bizim əsrimizin düzdür indi, yaşı çoxdur, biraz da xəstədir. Amma əsrimizdə onun, mən deyərdim ki, ikincisin heç olmasa mən tanımıram. İndi mən tanımıram deyəndə elə bil hozələrdə də deyirlər. Heç kəs tanımır. Həm filosofdir, həm professordir, həm riyaziyyat ustadıdır, həm fəlsəfə ustadıdır, həm fəqihdir, müctehiddir, həm arifdir, irfanda o dərəcələrə çatıb ki, onun barəsində bir şeylər deyirlər ki, adam bilmir ki, necə inansın buna. O, dərəcələri ki, onun barəsində danışırlar. Əzəmətli bir insandı. Əzəmətli bir insandı. Əllamə-i Təbatəbai onun ustadı olub. Neçə il. Əllamə-i Təbatəbai onun barəsində deyir, deyir Həsənzadə bir yol gedir. O yolun torpağı mənim gözümün təbərrikidir. O yolun torpağın mən gözümə təbərrik eləyərəm. Belə bir insandır. Rəhbər ilə görüşəndə, Ayətullah Xamneyi ilə görüşəndə deyir, durdu, dizləri üstündə ədəb ilə oturdu. Dedi, ya Mevla,
İndi bunlar söz geldi, mən bir söz var onu diyecektim, bunlar ayrıldım kelamla. Deyir ağaya dedi, ya Mevla. Deyir ağa narahat oldu, dedi sen mənə Mevla deyirsən. Baxdı, dedi and olsun Allah'a. Eğer bilseydim ki bir dene məkruh iş görübsən, Mevla demezdim sənə. Allahumma salli ala Muhammed ve ali Muhammed. Ondan sonra bu sözü deyib. Deyib kulağız onun ağzında olsun. Çünkü onun kulağı İmam-ı Zaman'ın ağzındadır.